Mən sizdən bir dənə sual soruşum, hərə ürəyində özünə cavab versin. Bir adam bir məclisdə səni söylər, dalıcan deyirlər, bu da oturub orada sakit, sonra gəlir sənə deyir, mən səni çox istəyirəm. İnanarsan? Məni orada söylər, min cür oyun, cızıq çəkirlər, torba tikirlər. Sən də oturubsan, baxırsan, lal, kar, sonra da gəlirsən, deyirsən, canım sənə qurban, mənim. Canın şeytana qurban. Canım mənə qurban olsaydı, orada durardım, bir kəlmə söz deyərdim. Heç olmasa bir kəlmə deyərdim, bu işiniz yaxşı işdir. Gücün çatmır, çatmasın.